Çiğ veya dovşan ilinde doğulanların illik prognozları. Qaraskopa göre öten 12 ilde en ağır günlerini məhz bu adamlar keçirib. Sıxıntılar, təzyiqlər, uğursuz cəhdlər, mürəkkəb həyat çəkişmələrində cüzi qanarar və s. Bu səbəbdən də pişik ilində doğulanlar yeni dövrə böyük ümidlə baxacaqlar. Sanki loto torbasından sonuncu və şanslı daşın çıxmasını gözləyəcəklər. Əlbəttə ki, gözlənilər ən müxtəlif faizlərlə özünü doğruldacaq. Müxtəlif ona görə deyirik ki, bütün pişiklər buna eyni qaydada hazır olmayacaqlar. Bu adamlara astroloji məsləhətimiz ondan ibarətdir ki, iştirakçısı olduqları bütün situasiyaları il ərzində dərindən analiz etsinlər, elə yenilin ilk günündən. Əgər bunu bacarsalar, Novruzdan dərhal sonra tale onların üzünə güləcək, belə deyək ki, apreldən etibarən. Bu il hamıdan enerjili olan belələri üçün qarşılıqlı münasibətlər qohumluq, dostluq tellərinə deyil, sırf işgüzar münasibətlərə çevriləcək. Buna görə çoxlarının məzəmmətinə tuş gəlsələr də onlar sıxılmayacaq, əksinə öz prinsiplərini sona qədər davam etdirməyə çalışacaqlar. Yay aylarında pişiklər artıq bir ilin işini vaxtından əvvəl görəcəklər, özlərinin maddi vəziyyətini təmin edəcəklər. Sonraki ərəfəni isə hisslərlə bağlı məsələlərin həllinə yönəldəcəklər. Məhz bundan sonra bir çoxları onların hərəkətlərinə bəraət qazandıracaq. Çoxsaylı səfərlər, ambulator müalicələr onları xeyli məşğul edəcək. Evlilik üçün ən uğurlu dövr isə noyabr-dekabr aylarına təsadüf edir. Lakin bundan pişiklərin az qismi istifadə edəcəklər. Əvvəldə dediyim kimi başları daha çox işlərə qarışacaq. Yəqin ki, o səbəbdən irəli gələ bilər. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.